Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Kür çayının Mingəçevir şəhəri ərazisindən keçən hissəsində bir nəfər uşağın batması barədə məlumat daxil olub. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Nazirliyin kiçik həcmli gəmləri nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən həyata keçirilən axtarışlar nəticəsində meyit tapılaraq çıxarılıb və aidiyyəti üzrə təhvil verilib.